Axşam saatlarında Sabirabadın Axıska kəndində bıçaqlanma hadisəsi baş verib. Kənd sakinləri 47 yaşlı İlqar Əliyev və onun həyat yoldaşı 41 yaşlı Ziyafət Əliyeva 33 yaşlı kürəkənləri Sahib Nuriyev tərəfindən bıçaqlı hücuma məruz qalıblar. Müxtəlif dərəcəli xəsarətlər alan yaralılar Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. İlqar Əliyevin ağciyəri ciddi zədə aldığından dərhal cərrahi əməliyyat olunub. Hadisəni törətməkdə şübhəli bilinən Sahib Nuriyevin hadisə zamanı sərxoş vəziyyətdə olduğu bildirilir. Məlumata görə, Sahib Nuriyev 8 ay əvvəl ailə qurduğu həyat yoldaşını ata evindən geri aparmaq istəyərkən, qızın ata-anası ilə aralarında münaqişə yaranıb. Münaqişənin sonu isə qanla bitib. 8 ay idi ailə qurdu. 3-4 ay yanımızda idi. Neçə dəfələrlə gəlib verməmişik qızı ki, dolandırmışsınız da, bəsi də qutardım. Elə onun üstündə. İçkili idi. Yoldaşımı əvvəl vurdu. Sonra mən yüyürdüm. Sonra biri də mənə dəydi bıçağın. Yoldaşı da qabırğadan vurub, sonra çiynindən vurub. Polis hadisəni törətməkdə şübhəli bilinən Sahib Nuriyevi saxlayıb. Faktla bağlı cinayət işi açılıb. Araşdırmalar davam etdirilir.